Teşekkürler, teşekkürler Kemal Hanım. Çok sağ olun. Gelin eyleşin. Evvela sazınızı koyun buram. Orayla Əməli başı saz yeri olub. Gələn qonaqlarımız sazlarını da qoyurlar. Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılarımız. Xoş gördük hər birinizi. Bizə uzaq, yaxın məsafələrdən baxan, eyni saat, eyni vaxt ərzində bizi gözləyən dəyərli, istəkli tamaşaçılarımız. Hər birinizi xoş gördük. Aşıq Kəmalənin ifası ilə başladıq. Gözəl bir apava yaratdım. Mən ümumiyyətlə aşıq sənətini çox sevirəm. Aşıq sənətinə, belə deyim də, xüsusi bir diqqətim var, xüsusi bir hörmətim var. Çox sevirəm klasik aşıq havalarını. Kəmalə xanımda maşallah ifaları mühtəşəmdir. Xatırladıram ki, bizə baxırsınız Milan VIP Hospitalın baş sponsorluğu, Agromal Özbəkistan məhsullarının xüsusi sponsorluğu, Marsavit vitamin və mineral kompleksinin, Mirvari Xalı Xalça Yuma şirkətinin, Doktor Seyfəddin Klinikasının, Mətin Adım Rehabilitasiya Mərkəzinin sponsorluqları ilə bizi izləyirsiniz canlı-canlı. Bu arada, hürmətli tamaşaçılarımız, deməli, Mirvari Xalı Xalça Yuma şirkətində artıq, belə deyək də, yaz gəldiyinə görə, hürmətli xanımlarımız, bir azdan qiymətlər daha baha olacaq. Xalçaların kvadratını, cümlətanı 2 manata yuyurlar. Gəlir, aparır evdən, 3 gün ərzində xalçalarınızı antibakterial maddələrlə yuyub, tərtəmiz paketlənmiş vəziyyətdə sizə təhvil verirlər. Bu arada divan kreslonu, ümumiyyətlə evdə stolları, yumuşaq mebelləri də belə təmizlətmək istəyirsinizsə, evdən çıxartmadan mebelləri gəlib birbaşa evinizdə təmizləyib gedirlər. Mirvari Xalı Xalça Yuma şirkətinə xüsusi təşəkkür edirəm. Və narkotik vasitələrdən əziyyət çəkənlərə buradan səslənirəm. Narkotik vasitələrdən düşkün olan, ümumiyyətlə, asılı olan insanlarımız, spirtli içkilərdən asılı olan insanlarımız da mütləq rehabilitasiya gəlsinlər. Mətin Addım Rehabilitasiya Mərkəzi narkotikaya bir dəfəlik son deyir. Siz müalicə alırsınız, dava dərmansız, xüsusilə psixoloji müalicə alırsınız, orada hər bir şərait sizin üçün yaradılıb. Mütləq əgər ailə üzvlərinizdə, ətrafınızda, qohumda, əqrabada narkotikadan asılı olan insanlar varsa, mütləq əlaqə saxlasınlar. Demək, Kəmalə xanım təqdim elədim, digər qonağım Reyhanə Hacıyeva həm Yazıçılar Birliyinin üzvüdür, həm də bilirsiniz ki, çox dəyərli mama ginekoloq cərrahımızdır. Bugün Milan VIP Hospitaldan gəlib, hürmətli xanımlar, belə başa düşdüm ki, artıq biz Reyhanə xanımla tez-tez görüşəcəyik firdə. Çox şad oldum gəlişinizə. 100% yəqin oruçdunuz sizdə, hə? Bəli. Sizdə. Ona görə çay yoxsa samavarımız hazırdır. Adamı bir də görürsən, boğaz sılır. Allah qəbul edəsən. Nəsə, bir qurtum boğazı yaxalanmaq istəyirsən, yenə də qurban vallaha kimi olur. Mən də qonaq tamaşaçılarımızı salamlayıram. Qarşıdan gələn Novruz bayramı münasibəti ilə xalqımızı, bizi izləyən tamaşaçıları, hər bir kəsi təbrik edirəm. Allahdan hər birinizə uzun ömür, can sağlığı, bol-bol ruzu, bərəkət, sazlı sözlü günləriniz, bax, belə bol olsun inşallah. Amin. Mən də xanımın təbriklərinə qoşuluram. Bütün xalqımızı qarşıdan gələn Novruz bayramı münasibətində. Artıq sayılı günlər qalıbdır. Sayılı günlər qalıb. Təbrik edirəm. Qoy yeni il hər bir ocağa ruzi bərəkət gətirsin. Amin inşallah. Amin, amin. Yeni il, ümumiyyətlə, hər bir işin yenidən başlaması üçün bir stimul verir adama, bir motivasiya verir adama. Allah hər birinizin işini, gücünü avan diləsin. Mart ayı gözəl aydır. Və mən buradan bizə baxan bütün izləyicilərimi salam, xüsusilə Lökbatandan hal-hazırda bir dostumuz Rəmiş bizi izləyir. Kəmalə xanım salamlayır sizi. Sağ olsun, biz də salamlayır. İlə xanımız da. Çox sağ olun, təşəkkür edirəm. Mən də buradan Rəmişi və onun bütün ailə üzvlərini salamlayıram. Lökbatana bizdən çoxlu salamlar. Yazı bilərsiniz, belə salam təbriklərinizlə bizə yazıb göndərə bilərsiniz. Amma bugün daha çox, adətən, bilmirəm, Reyhanə xanım, nədəndirsə, mart ayı olanda elə bir xəstəliklərin, bütün növ xəstəliklərin tüğyan elədiyi bir ayda. Məsələn, deyirlər, mart çıxdı, dərd çıxdı. Əslində, mart gözəl aydır. Amma mən, məsələn, müşahidə eləmişəm, keçən efirimizdə də dedim,
Daha çox ölüm bitim də mart ayında olur. Elə bir yazdan çıxdısa, onun qorxusu yoxdur da. Amma biraz da ehtiyatlı, biraz da diqqətli olmaq lazımdır. Bugün xəstəliklərin çox yayıldığı dövrdə, zamanda. Daha çox xanımlarımız. Bax, mən xanımlarımız həmişə qınıyıram. Çünki həkimlərlə çalışdığıma görə çox az-az gedirlər check-up müayinələrə. Və bugün, belə deyək də, onkoloji xəstəliklərdən, uşaqlıq yolunda olan bu onkoloji xəstəliklərdən görün dünyada nə qədər xanımlarımız dünyalarını dəyişirlər, cavan-cavan xanımlarımız. Halbuki vaxtında, Kamilə xanım deyir, Allah uzaq eləsin, həqiqətən belədir, Allah uzaq eləsin. Amma Allah uzaq eləyir, bəndə getmir vaxtında həkimə. Adi bir miomalar, görün hansı fəsadlar, bilmir ki izləyicinin çoxusu. Miomalar nə qədər təhlükəli bir şişlərdir, əslində şişdir də bu. Bəli, törəmələrdir. Törəmələrdir. Bu törəmələr hər an funksiyasını dəyişə bilər. Hər an bir başqalaşma ola bilər. Baxın, nədən yaranır və belə deyək də, əgər qarşısı alınmasa, vaxtında həkim müdaxiləsi olmasa, nə kimi fəsadlar olar, artıq onu sizin dilinizdən eşitmək istəyirik. Hürmətli xanımlarımız, diqqətli olaq. Deməli, ümumiyyətlə, bu miomalarda, uşaqlıq törəmələrdə, xoş xəstələrdə də əksəri. Ancaq çox nadir halda, 3% halda bədxəstəliyə çevrilə bilər. Daha çox xoş xəstəlidir. Daha çox xoş xəstəlidir. Və o miomaların da törətdiyi fəsadlar ilk növbədə asılıdır miomatoz düyünün yerləşdiyi sahədən və eyni zamanda miomatoz düyünün ölçülərindən. Bayaq qeyd elədiniz. Dediniz ki, xəstələr çox gec həkimə müraciət edirlər. Və belə bir törəmələr yalnız öz klinik əlamətlərini biruzə verəndə onlar məcburən həkimə müraciət edirlər. Artıq bu gec olur. Çünki onlar gizli, yəni belə deyək də, bir növ klinik simptomlar çox gec meydana çıxır. Yəni ki, uşaqlığın yerləşmə yerindən asılı olaraq. Ön divarda yerləşirsə, böyük ölçüyə çatanda qadınlarda enurezm pozulması olur. Arxa divarda yerləşirsə... Yəni, sidik qaçırtma məsələləri olur bəli, qadınlarda. Bəli, sidik qaçırtma məsələləri olur. Arxa divarda yerləşirsə, funksiyalar get-gedə böyüyür və qonşu orqanların funksiyalarını pozur. Eyni zamanda yerləşmə yerinə asılı olaraq uşaqlığın əzələ qatında da ola bilər, serikaltı qatda ola bilər. Uşaqlığın xarici qatında olan miomatoz düyünlər xüsusən qarın boşluğuna doğru inkişaf edir və qonşu orqanların funksiyasını pozur. Hətta çox böyük ölçüyə çata bilər. Sanki qadın özünü hamilə olduğu kimi hiss edir. Birdən təsadüfən həkimə müraciət edəndə görür ki, orada ən böyük ölçüyə çatan miomatoz düyün var. Və miomatoz düyün təəssüf ki, qadınlarımız gec müraciət edirlər. Və klinik əlamətlər dedikdə, birinci növbədə 3% halda onkologiya keçirilmə riski var bu öz yerində. Ancaq hamiləliyin pozulma riski. Mənim praktikamda çox tez rast gəldiyim bir hal var ki, qızlarımız gec ailə həyatı qurur 28-30 yaşında və ailə qurandan sonra o ailə qurana qədər hətta ultrasəs müayinəyə getmirlər və təsadüfən hiss edir ki, hamilədir və gəlir ultrasəs müayinədə biz müəyyən edirik ki, hamiləliklə bərabər böyük ölçülü düyün var. Hətta olurdu ki, 13-14 həftə, yaxud da ki, hamiləliyin erkən, yaxud gec dövründə hamiləliyin pozulması olur. Çünki uşaqlığın artıq yığılma qabiliyyəti pozulur və genişlənə bilmir hamiləliklə bağlı və nəticədə döl inkişafdan qalır, yaxud çiftdən ayrılır, qanaxma verir. Reyhanə xanım, mən məsəl üçün bir neçə il bundan qabaq, bizim ana tərəfimdən, uzaq qohumlarımızdan biri, məsələn, çox gözəl vurğuladınız. Biraz yaşı var idi xanımın, gec ailə qurmuşdu, haradasa, nə bilim, 30 neçə olardı da, 40-a yaxın yaşı. Əməli başda ata-baba qaydasına ailə qurdu. Ailə qurdu, deməli, 1-2-3-cü günü bu qız dünyasını dəyişdi. Və sonradan məlum oldu ki, heç buna ailə qurmaq olmazmış. Yəni, bax, dediyiniz o problem var imiş. Bəzən gözləyirlər ki, məsələn, ailəli xanımlar getməlidir, amma qız uşaqları da check-up-lara mütləq getməlidir. Mütləq şəkildə. Çünki bizim milli mentalitetimizdə bir qədər narahat olur valideynlər ki, hə, qız uşağı ginekologa niyə getdi? Amma öz düşüncəli insan bilir ki, övladın çaba ailə həyatı quracaq və ona görə də ilkin olaraq ailə həyatı qurmasa belə, hər hansı bir narahatçılıq, hər hansı bir problem varsa, mütləq şəkildə ginekologa müraciət etməlidir, ultrasəs müayinədən keçməlidir və o problemlər, o fəsadlar vaxtında aradan qaldırılmalıdır. Yəni, miomatoz düyünün də çox böyük fəsadları olur. Birinci növbədə verir uşaqlıq qanaxmaları,
Ve böyle hastalar bize müracaat edende biz ultrasesle bakacağız, göreceğiz ki eğer meyemotoz düğün ölçülerine uygun olarak ya ameliyat seçecek ya uşaqlık boşluğunda küçük ölçülü düğünlerdirsə həmin düğünler histoskopla götürecek ve muvafiq UDS'ler deyirik biz, Mirena spirallardır. Onlardan istifadə etməklə o qan axma riskinin qarşısını ala bilərik. Və əzələ qatında böyük ölçülü meyomotoz... Qarşısını alırsınız bəs, məsəl üçün, amma tam sağalmır belə başa düşdü. Yox, Mirena spiralların bir müsbət xüsusiyyəti var ki, əgər meyomotoz düyün ölçüsü kiçikdirsə, selik altı yerləşibsə... Qorxusu yoxdur. Bəli, bu spiralları qoymaqla qadınlarda müvəqqəti klimakterik dövr yaranır. Çünki qadınlarda əgər klimakterik dövrdə varsa, qadınlarda menstrual sikli adət halı kəsilən kimi o meyomotoz düyünlər geriyə sormağa başlayır. Və ona görə də bu Mirena spiralının tərkibində yüksək tip hormon var və həmin hormon qadında adət halının qarşısını alır və bir müddət ərzində meyomotoz düyünlər geriyə sorulur. Və əgər yenə də ölçülərinə bir baxırıq, artıq görürük ki, böyük ölçülü meyomotoz düyündür. Təəssüf ki, çox vaxt bu düyünlərlə bağlı uşaqlıq tamamilə götürülür. Bu tamamilə səhv bir fikirdir və nəticədə qadınların reproduktiv funksiyası tamamilə pozulur. Yəni, erkən klimakterik əlamətlər olur, əsəb sistemində pozulmalar olur, adət halı görmürlər. Ona görə də meyomotoz düyünə yanaşma sırf dəqiq elmi sübutlara əsaslanmış şəkildə yanaşılmalıdır. Yəni, qadında meyomotoz düyün varsa, ilk növbədə onun yerləşmə yerindən və ölçüsündən asılı olaraq dəqiq diagnoz qoymaq lazımdır ki, bunda yanaşı başqa bir patologiya yoxdur. Ola bilər ki, meyomotoz düyünlə bərabər uşaqlıqda hiperplaziya var, adenomiyoz var, uşaqlıqda poliplər var. Biz ilk növbədə o xəstənin yaxud da ki, uşaqlıq boynunda eroziya var. Biz ilk növbədə o qərarı verməli deyirik ki, meyomotoz düyün ya götürülsün, yaxud da uşaqlıq bütöv götürülsün. İlkin növbədə diagnoz qoyulmalıdır. Çox vaxt xəstələr müraciət edəndə deyir ki, ay doktor, mən getdim başqa həkimə, mənə deyir ki, sənin uşaqlığın götürməlidir. Siz niyə mənə analiz götürürsünüz? Çox yayılıb, ümumiyyətlə, cavan demirlər, qoca demirlər, hamının uşaqlığını götürürlər və o da çox pis, əsəb olurlar xanımlarımız, çox insan... Fəsadları çoxdur, əlbəttir ki. Və belə olduğu halda... Sidiklərini saxlaya bilmirlər, çox su. Belə olduğu halda biz birinci növbədə onlara məsləhət görürəm ki, bax, burada biopsiya götürmək, bundan papsimiya da götürməli, histoskopla girməli uşaqlıq boşluğuna, oradakı miomatı, poliplər götürməli və histologiya göndərməlidir. Eyni zamanda yanaşı olaraq biz insanın papiloma virusu genotipi yoxlanmalıyıq. Orada 15 onkoloji, 150-dən çox tipi var, orada 15 onkoloji tipdir. Onkoloji tiplərin özlərinin də yüksək onkoloji tipləri var, 16-dır, 18-51-ci tiplər. Hansı ki, bu tiplər olan qadınlar 90% halda artıq uşaqlıq xərçənginə gedə bilər. Gedə bilər. Bəli, gedəcək. Ona görə də xaricdə bir qayda olaraq qız uşaqları, 16 yaşına qədər olan qız uşaqları Gardasil adlı vaksinlə vaksinasiya olunur insanın papiloma virusuna qarşı. Ancaq bizdə də təəssüflər olsun ki, gəlir xəstə, başa salırsan ki, bu polip götürüldü, Bizi niyə yoxdur o virus? Yenə ən azından qarşısını alardır. O viruslar çoxdur, çox yayılır. Yox, virus bizə var burada. Bəli, Gardasil vaksin bilirsiniz ki, o vaksin baxalı vaksindir. Aptekdən xəstə özü almalıdır. Və bu, onda çox vaxt səhlənkarlıq edirlər. Yəni ki... Amma eləyənlər var, hə? Bəli, eləyənlər var. Məsəl üçün, histoskopla götürüləndən sonra diagnoz qoyuldu ki, burada papiloman genotipi var və eyni zamanda oldu olmasa da belə genotip. Belə qadınlar varsa, bir kurs virus əleyhinə müalicə, immun sistemin aktivliyini qaldırmaq və sonradan təklif edirik ki, müəyyən müddətdən gəlin Gardasil vaksini müəyyən fasilələrlə 3 dəfəyə vurulmalıdır. Onun da, məsəl üçün, dozaları var. O dozada, yəni baxır doza xəstənin vəziyyətinə. Həmin dozalarda 3 etapda... Yəni, yaxşı ki, vaksini var, qarşısını almaq üçün. Bəli, 3 etapda vururuq. Heç bilmirdim. Bugünə qədər nə qədər həkimlərimiz gəlib bura... Ən azından bu onkoloji problemin qarşısını almaq üçün çox yaxşı bir şeydir. Xanımlarımız mütləq elətdirsinlər. Bu arada, hürmətli tamaşaçılarımız, efirimizlə əlaqə saxlamaq istəsəniz, telefon nömrələrini görürsünüz, birbaşa əlaqə saxlayın. Xatırlatmaq istəyirəm Reyhana Sabir qızı, bizim çox hürmətli mama ginekoloq cərrahımız Milan VIP hospitalda çalışır. Bütün növ ginekoloji problemlərlə bağlı müayinələrə, müalicələrə, əməliyyatlara gözünüzü qırpmadan gedə bilərsiniz. Çünki doğrudan da həkim işinin əsr peşəkarıdır.
Çok sevindim hanımlarımızın adına ki, məhz belə bir vaksin var, en azından ölümün itimin qabı. Ne kadar cavan-cavan hanımlarımız dünyalarını değişirler. Bizim reklamlarımızın vaxtıdır. Deməli, reklamlara ayrılaq, reklamlardan sonra hürmətli tamaşaçılarımız qaldığımız yerdən devam edəcəyik. Davam edirik, hörmətli tamaşaçılarımız, reklamlarımız bitti. Xatırladıram ki, Aşıq Kəmalə Qubatlı, həm də Məhiyyətin qızı, efirimizin nəğməli qonağıdır və o cümlədən ali dərəcəli mama ginekoloq, cərrah, həm də Azərbaycan Dövlət Yazıçılar Birliyinin üzvü Reyhanə Hacıyeva bizim qonağımızdır. Kəmalə xanımdan birazdan ifa təqdim edərik. Çünki irəliyən dəqiqələrimizdə bizim şifahi məlumatımız da var. Şifahi məlumatdan sonra gözəl bir ifa da olar. Sualın bayaqları yarımçıq qaldı. Reyhanə xanım, bütün xanımlarda ümumiyyətcə belə deyək də miyomalar, poliplər bunlar bütün xanımlarda olur, yoxsa elə xanımlar var, ümumiyyətcə olmur bu məsələ? Ümumiyyətlə, hər bir xəstəliyin rast gəlmə tezliyi var. Yəni, son vaxtlar nədənsə bu polip məsələsi, miyomatoz düyüm məsələsi çox geniş çox yayılıb. Bədənin bütün orqanlarında var, demək olar ki. Bəli, əsər müraciət edən qadınların əsəriyyətində bu hala rast gəlirik. Hamısı yəni, qıdada. Bəli, birinci növbədə, deməli, qıdalanma rejimi də mühim rol oynayır və eyni zamanda maddələ mübadiləsinin pozulması, birinci növbədə ilk önəmdə maddələ mübadiləsinin pozulması, hormonal disbalansdır və çoxlu miqdarda, yəni belə deyək deyək, xanımlarımız kontraseptivlərdən istifadə etməyə üstünlük vermirlər. Əsasən, abortların sayı çoxdur və bu cəhətdən də dishormonal pozulma halları daha çox yayılır və həmin fonda, həmin düyünlərin, şişlərin əmələ gəlmə riski yüksək olur. Və bir də əhali arasında nədənsə, deməli, həkimə getmək fobiyası varmı, yaxud da səhlənkarlıqmı, bunu dəqiq deyə bilmərəm. Sadəcə olaraq, vaxtı-vaxtında ginekoloqun müayinəsindən keçmək istəmirlər. Çox vaxt olur ki, ultrasəs müayinəyə gedirlər. Ultrasəs müayinədə həkimin bir kəlmə sözü ilə sizdə hər şey normaldır. Bu kəlmə ilə kifayətlənirlər və düşünürlər ki, hər şey yaxşıdır. Ancaq gəlib təsadüfi müayinələrdə çox problemlər aşkarlanır. Ona görə də bir mənalı şəkildə hər bir qadın ən azı 6 aydan bir, ən azı ildə bir dəfə müayinədən keçməlidir və eyni zamanda papsimiyar verməlidir. Bütün bunlar mütləq şəkildə uşaqlıq boynu xərçəngi, eyni zamanda uşaqlıq boşluğunda hiperplastik proseslər deyirlər, hansı ki o xərçəngə gətirib çıxarır. Eləcə də miyomatoz düyünlər və eyni zamanda yumurtaqlarda olan törəmələr üzə çıxır. Məsəl üçün, adi bir adenomiyozu götürək ki, uşaqlığın endometriozudur. Və bu endometrioz yaranan qadınlarda ağır fəsadların son nəticəsi olaraq yumurtaqların endometrioz kistalar əmələ gəlir. Və bu hal sonradan gəlir, yaradır uşaqlıq sonsuzluq faktoruna. Yəni, sonsuzluğun əsas səbəblərindən biri kimi ortaya çıxır. Və eyni zamanda vaxtında qoyulan düzgün diagnozda, sabah onlar ailə, qadın əgər ailə qurursa, onda olan o sonsuzluq problemlərində vaxtında qarşısı alınır. Dishormonal balansın da vaxtında qarşısı alınır. Yəni, burada birinci növbədə əhali arasında deməli, tibbi səhiyyənin keyfiyyətini yüksətmək və ilk növbədə o qadınların bir mənalı olaraq ginekoloq müayinəsindən keçməklə problemlərin erkən həllinin tapılmasına yönəlməlidir və bu, gələcəkdə baş verəcək o fəsadların qarşısını alacaq. Başa düşdüm. Yəni, biz bu sonsuzluq məsələsindən də bağlı xüsusi danışacaq. Artıq izləyicilərimizdə mənə yazanlar var. Ana ola bilmirlər. Məhz bu sonsuzluqla bağlı ailələr dağılır. Kəmalə xanım, nə qədər ailələr var ki, elə müalicə və yaxud digər variantı əratırlar, süni mayalanma bilib-bilmədən. Amma özlərinin valideyn olma ehtimalı var, əgər ki, vaxtında həkimə müraciət eləsələr, düzgün müalicə götürsələr, düzgün müayinə olunsalar, onlar da bu sonsuzluq məsələsini aradan qaldıra bilərlər. Şahin məlumatımızın vaxtıdır, hürmətli tamaşaçılarımız, Mirvari Xalı Xalça Yuma Şirkəti ilə əlaqə saxlayın, hürmətli xanımlar, siz də həmçinin. Çünki mükəmməl yüyüb təmizləyirlər Kəmalə xanım. Xalçaları elə vəziyyətdə gətirdilər. Elə bilirsən ki,
Bu dəqiqə fabrikdən almışam. Çox antibakterial, ətirləyirlər, paketləyirlər, çox yüksək səviyyədə xidmət göstərdilər. 2 manata. Təsəvvür edirsiniz. Divan kreslonu həcmindən asılı olmayaraq 40 manata yuyub təmizləyirlər. Gəlib evin içində. Həm də quru təmizləməklə. Bir də bu Mətin Addım Rehabilitasiya Mərkəzi, hörmətli tamaşaçılarımız, narkotik vasitələrdən asılı vəziyyətdəsinizsə, bu xüsusilə narkomanlara aiddir və o cümlədən adam diri də gəlmir o sözü deməyə. Və spirtli içki düşkünləri var, gecə-gündüz spirtli içkidən asılı vəziyyətdədirlər. Onların sağalması an məsələsidir. Rehabilitasiya olunmalısınız, Mətin Addım Rehabilitasiya. Bax, nömrələri görürsünüz, əlaqə saxlayın. İzləyək şifahi məlumatımızı, ardınca Kəmalənin ifası ilə davam edib və Reyhanə xanımla o sonsuzluqdan əziyyət çəkən xanımlarımıza çox faydalı, lazımlı tövsiyələrimiz olacaq. Hörmətli tamaşaçılarımız, proqramımızın baş sponsoru Milan VIP Hospital'dır. Bugün Milan VIP Hospital aparatlarla, müalicəsi ilə fərqlənir. Bütün növ xəstəliklərlə bağlı müayinə və müalicələr üçün Milan VIP Hospitalına üz tuta bilərsiniz. Hal-hazırda həkimlərimizin qəbulunda və aparatlarla müalicə götürən pasiyentlər üçün 40-50% İndirimlər də öz qüvvəsindədir. Mətin Addım Rehabilitasiya Mərkəzindən danışmaq istəyirəm sizə. Bilirsiniz, bugün cəmiyyətimizdə narkotik vasitələrdən və spirtli içkilərdən asılı olan insanlarımızın sayı günbəgün çoxalır. Bu sayı azaltmaq üçün mən buradan müraciət edirəm ki, hörmətli narkotik vasitələrin düşkünləri mütləq rehabilitasiya mərkəzinə gəlin. Mətin Addım Rehabilitasiya Mərkəzi sizin sağlamlığınızı tam bərpa edir. Aqromal Özbəyistan məhsullarından danışmaq istəyirəm. Aqromal Özbəyistan məhsulları həm Sumqayıt şəhərində 41 ada, həm də Bakı şəhərində 3-cü mikrorayon dairəsində müştərilərini gözləyir. Burada kilo ilə pal-paltarlarla yalaşı artıq quru meyvələrin, çərəzlərin satışı da həyata keçirilir. Baha-baha başqa yerlərdən gedib almağa ehtiyac yoxdur. Artıq havalar istiləndisə, bu deməkdir ki, evdə təmizliyə start verməyin vaxtı zamanıdır. Xalça palazlarınızı, pərdə tüllərinizi, evdəki yumuşaq mebellərinizi Mirvari Xalı Xalça Yuma şirkətinə həvalə edin. Bu arada, burada qiymətlər son dərəcədə aşağıdır. Tək nəfərlik yorğanlar 30-35 manata yuyulur, divan kreslolar isə cəmi cümlətanı 40 manata elə evinizin içindəcə yuyulur, qurulur. Marsavit zəngin vitamin və mineral kompleksidir. Marsavitin tərkibindəki komponentlərin sayəsində immuniteti möhkəmləndirilir, dayaq hərəkətinə təkan verilir, zehni iş qabiliyyətini artırılır. Bu da onu göstərir ki, marsavit hər növ avtaminozlar, hipovitaminozlar və mikroelementlər çatışmamazlığı zamanı istənilən qrup xəstəliklərə tövsiyə edilir. Marsaviti hardan əldə edəcəksiniz deyə mən sizə vurgulamaq istəyirəm ki, şəhərin və rayonların bütün apteklərində satışdadır. Alın, rahatlıqla istifadə edin. Hörmətli tamaşaçılarımız, Doktor Seyfəddin Klinikasından danışmaq istəyirəm. Doktor Seyfəddin Klinikası təbii üsullarla müalicənin tam ünvanıdır. Dırnaqdan saça qədər bütün xəstəliklərinizlə bağlı tam təbii, dava dərmansız müalicə qəbul etmək istəyirsinizsə, gəlin Xətai rayonunda Həzə Aslanov metrosunun çıxışında yerləşən Doktor Seyfəddin Klinikasına. Təşəkkürlər. Kəmalə xanım, buyurun, sazınızı götürün, zəhmət olmasa. Sizdən bir ifa təqdim edək. Tamaşaçılarımızı biraz feyziya bilin, gözəl ifanızla sonra söhbətləşərik.
bəxti yazanı yarım sənsiz neylərəm. Teşekkürler Kamilə xanım. Çok sağ olun, çok var olun. Rehinə xanım, danışaq. Bu xanımlarımız ümumiyyətcə bir Azərbaycan ailəsinin narahat olduğu bir məqam var. Toy olan kimi hamı soruşur. Hələ bir şey yoxdur. Uşaq çox maraqlıdır da. Çox doğrudan maraqlıdır. Mən bir neçə bizə qonşu olan dövlətlərdə qonaq olmuşam. Məsələn, baxıram ki, 6 ildir, 7 ildir ailə qurublar. Ümumiyyətcə, bu barədə sualı, hətta mən soruşuram ki, nə yaxşı hələ bir uşaqdan, deyir hələ özümüz uşaqdan, neyinirik uşağı. 7 ildir ailə qurublar. Amma bizdə belə deyil, deyirəm, bizdə toy olan kimi, hələ bir iki ay keçən kimi soruşurlar ki, hələ bir şey yoxdur, əsləm, bəlkə bu da yaxşıdır. İndi valideyn nəvə görmək istəyir, nə bilim, balasının balasını görmək istəyir. Amma, deməli, ata, ana adına həsrət qalan insanlar da var da. Ümumiyyətlə, heç bir şəkildə övlad dünyaya gətirə bilməyən analarımız var ki, onlar məsələn qaçırlar süni mayalanmaya, o müalicə, bu müalicə, o müalicə, bu müalicə düzgün ünvana getmədiklərinə görə çox pis bir fəsadlarla qarşılaşırlar. Mən demək istəmirəm, qoy Reyhanə xanım daha ətraflı desin. Ümumiyyətlə, siz qeyd elədiniz ki, gedən kimi o dəqiqə hamilə qalmalıdır. Əlbəttə ki, bax, burada bizim səhvimiz birinci növbədə buradadır. Birinci növbədə ailə qurmamışdan əvvəl ailə planlaşdırılması bir məsələsi olmalıdır. Yəni, planlı şəkildə düzdür. Biz artıq zaksda gepatitlər də yoxlanır, siflis tispit yoxlanır. Amma tək bu şərt deyil. İstər-istəməz ailə quran gənclər, istər oğlan, istər qız mütləq şəkildə həkim müayinəsində olub öncədən müalicə almalıdırlar. Amma ailə qurdular. Ailə qurandan sonra tələsmək lazım deyildir. Çünki bilirsiniz ki, infeksiyalar var, infeksiyon faktorları var. Yəni ki, o heç bir, hər bir xəstənin kəskin forması, xroniki forma var. Əgər infeksiya kəskin formada vaxtında müalicə olunmazsa, o xroniki formaya keçir, keçir toxmaların dərin qatına, o infeksiyalar sonradan üzə çıxardıb, müalicə etmək problemi çox ciddi olur. Məsələ budur. Bəli, ona görə də adi bir infeksiyalar, yəni vaginal infeksiyaların özləri elə bir genetik qüsur, elə bir qüsur verir ki, dölə. O genetik qüsur kimi başa düşülür və bizim təəssüf ki, praktikamızda belə xəstələrimiz daha çoxdur. Məsəl üçün, gəlir 3-12 həftəyə qədər
müəyyən problemlər ortaya çıxır. 12 həftədə ultrasəs müayinədə görürük ki, ənsə qalınlığı əsasən və eyni zamanda burun sümüyü uca patologiya var və məcbur olur ikili tarama testi verəndə görürük ki, uşaqda hər hansı bir patologiya var. Düzdür, 10 həftədə NIP test var, 26 genetik analiz yoxlanılır, amma o NIP testdə hər kəsin imkanı çatmır. Biraz bahalı bir prosedurdur, bilirsiniz ki, genetik prosedurlar bahalıdır. Və 12 həftəyə qədər artıq o infeksiyalar oturubsa bədənə, o dövrdə elə bir problem yaradacaq. Və təəssüf olsun ki, məcburuq ki, 12 həftədən sonra hamiləlik ya ölü dövr, ya kusurlu dövrlə, o məcbur da hamiləliyi sonlandırsın. Və hamiləliyin sonlandırmasının birinci mənfi cəhəti odur ki, orada artıq dishormonal balans yarandı, bir fərq. Və ikinci fərq ondan ibarətdir ki, orada yaranan qanlı mühit o infeksiyanın daha da aktivləşməsinə səbəb olur. Və əgər hər hansı bir prosedurdan sonra yenə də müalicələr getməsə, infeksiyalar uca yayılır yuxarı yəni, qatlara, belə deyək, uşaqlıqdır, uşaqlıq borularda. Yəni, bu ikincili sonsuzluğun bir növ yaranmasına gətirib çıxarır. Və eyni zamanda dishormonal pozulma özü bu faktda gətirib çıxarır. Və keçək bu infeksiyalardan əlavə keçək hormonal faktorlara. Məsəl üçün, gördün hamiləlik başlayıb, ancaq hamiləlik pozuldu. Yoxlayarkən baxırıq ki, bu qızda revmatizm olub, aktiv revmatik proseslər olub, birləşdirici toxuma xəstəlikləri. Və hansı ki, o birləşdirici toxuma xəstəlikləri qanın laxtalanma sisteminin pozulmasına səbəb olur. Antifosfolipid sindrom deyilən ağır bir patologiya səbəb olur, qan laxtalanır. Və ona görə də orada formalaşan cif qan dövranı deyilir. Hansı ki, ana ilə döl arasında mübadilə, qidalanma, eyni zamanda tələnfüs o cif vasitəsilə həyata keçirilir və cifdə qan dövranı pozulur, laxtalanma baş verir və nəticədə cif funksiyasını itirir, uşaq bətin daxili tələf olur, inkişafdan qalır. Bu ikinci bir faktordur. Üçüncü bir faktor hormonal disbalans. Yəni, hormonal sistem məlumdur ki, qadında bütün hormonal sistem hipotalamusdur, hipofizin ön payıdır, hansı ki, qadında qadın edən hipofizin ön payının hasil etdiyi hormonlardır. Qalxana bənzər vəzin hormonlardır, eyni zamanda böyrəkli vəzin hormonlardır, prolaktindir. Yəni, bunların hamısı şərtdir. Bunların hamısı şərtdir. Adi, məsəl üçün, zob xəstəliyi, bilirsiniz ki, geniş yayılıb. Toksiki zob var, endemik zob var. Onu həkim sırf sürətdə diferensiasiya etməlidir, hansı ki, bu hamiləliyi pozur, döl inkişafdan qalır və ona görə də öncədən bu zob xəstəliyi varsa, o zob xəstəliyi bir mənalı müalicə olmalıdır. Prolaktin hormonu yoxlanmalıdır. Əgər titir yüksəkdirsə, ya hamilə qalmayacaq, qalıbsa inkişafdan qalacaq. Adi böyrək üstü vəzin hormonları, kişi tip hormonları, normada hər bir qadında kişi tip hormonu var, kişidə qadın tip hormonu var. Amma qadında normadan yüksək olanda buna elmi dildə girsutizm deyilir. Başlayır qadında tüklənmələr. Yəni, üst çənədir, alt çənə kişi tip tüklənmə. Və bu kişi tip tüklənmə fonunda qadın ya hamilə qalmayacaq, onda ya birincili sonsuzluq başlayacaq, yaxud da ki, ola bilər ki, hər bir xəstəliyin yəni, yüksək dərəcədə dishormonal pozulma varsa, yəni orta zəif dərəcədə, orta dərəcə zəif dərəcədə hamilə qala bilər və qaldıqsa uşaq inkişafdan qalacaq. Bu da bir səbəbdir. Və eyni zamanda polikistoz yumurtalıq sindromu, mənə çox canlı yayım açanda, polikistozdan sual verirlər. Cəmaat başa düşür ki, bu polikistoz bir xəstəlikdir. Polikistoz xəstəlik deyil, simptomdur, sindromdur. Sindrom nədir? Simptomların cəmi. Yəni, simptom o deməkdir ki, sizdə folikul əgər normal yetişib, ovulyasiya getmirsə, qadın hamilə qalmırsa, ya bunda dishormonal pozulma var, yəni bayaq sadaladığım hormonal sferanın hansısa bir hissəsində pozulma var, ya ola bilsin ki, bu qadında kroniki bir iltihabi proses var, yaxud olsun ki, bunun çanaq boşu orqanların kroniki iltihabi proseslər. Yaxud maddələr mübadiləsi pozulur. Çox üzr istəyirəm. Telefon xəttində izləyicimiz var, qəbul edək onu. Alo. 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 Danışa bilərik tamaşaçımızla. Aha, davam eləyək. Deməli, bu yenə də... Alo. Bəli, hər vaxtınız xeyir olsun. Xanım, danışın da bir saatda alo, alo deyirəm. Alo, salam, mələkim. Əleyküm salam. Ginekoloq adı sualım. Ginekoloq adı sualınız, buyurun, verin sualını. Məndə borular bağlı göstəribdir, dedilər ki, bor bağlıdır. Yəni, müraciət eləmək olar. Aha, buyurun. Nədir xanım? Borular bağlıdır. Xanım müraciət edir. Mən sizin sualınızı cavablandırıram.
Deməli, qadınlarda sonsuzluğun əsas səbəblərindən biri də boruların bağlı olmasıdır. Boruların bağlı olması, bax, bayaq dediyim hala gətirib çıxarır. Bu qadında uzun müddətli xroniki irini iltihabı proses olub və onun son fəsadı kimi uşaqlıq boruları bağlanır. Uşaqlıq boruların bağlanma dərəcəsini də tam müəyyən etmək üçün, düzdür, bizdə gistrosalpingografiya var ki, məsəl üçün, boruların keçiciliyi yoxlanılır. Amma borular bağlıdırsa, biz artıq keçirik diagnostik laparoskopiya. Diagnostik laparoskopiya qarın boşluğunun ön divarından kiçik dəlik açılmaqla 3 cm, təxmini 3 cm kiçik dəliklə keçirik qarın boşluğuna, baxırıq. Deməli, tək burada boru bağlanma olmur. Orada spark, bitişmə xəstəliyi olur. Və bəli, o xroniki iltihabı yəni, proseslər... Yəni, bu anadan gəlməli yoxsa sonradan mı? Bu sonradan yaranır. Həm endometriozda yaranır, həm də xroniki iltihabı proseslərin ağırlaşması kimi. Yəni, həmin xroniki iltihabı proseslər mikoplazma da ola bilər, xlamidiyanın ağırlaşması ola bilər. Adi ağciyərlərdə vərəm prosesi varsa, vərəm yayılır qadınlarda kiçik çanaq qoşu orqanları vərəm xəstəliyinə səbəb olur. Və o da son halda həmin problemə yaradır. Adi bir cinsal yola keçən infeksiyalar var. Məsələn, qram mənfi diplokoklar ilə süzənək el arasında. O xəstəlik özü də son məqamda uşaqlıq borularının keçiciliyini pozur. Belə olduğu halda bunlar sadəcə rentgendə görülür. Amma diagnostik laparoskopiya deyilən bir anlayış var. Getdik qarın boşluğuna, həm orada spayka bitişmələr aradan qaldırılır və biz monitorda görürük hər şeyi. Həm uşaqlıq borularının keçiciliyinə baxırıq, ampulyar hissədə keçicilik pozulubsa, ampulyar hissə asanlıqla açılır. Həmən bilirsiniz, həmən? Bəli, əməliyyətin içində ampulyar hissə açılır və yenidən biz təkrarən gistrosalpingografiya edib mayeni vururuq və boruların keçiciliyi yoxlanılır, keçir, boru tökülür maye qarın boşluğuna və biz borunun mənfəzini açmış oluruq. Ancaq biz girəndə qarın boşluğuna belə bir mənzərə görək, görək ki, borular həddini artıq genişlənib, borularda möhtəviyyət yığılır. Buna deyilir elmi dildə piosalpens, yəni irin yığılır. Və belə olduğu halda həmin borunun ona açılması... Ona deyə yığılır, ay, doktor. Bəli, o uji prosesin ağırlaşmasıdır. Həmin o infeksiyalar uji ağırlaşır, gəlir uşaqlıq borularını tutur. Və biz belə olanda halda və artıq biz qərarı veririk valideynlərlə bərabər ki, bu boru artıq götürülməlidir. Çünki biz qarın boşluğuna keçmişik və monitor da çəkir. Borunu bərpa etmək qeyri-mümkündür. Və borunu açsaq, oradakı irin qarın boşluğuna tökülsə, xəstədə peritonit başlayacaq. Vay. Və bu ağır letal isxoda qədər, yəni gedişata qədər gətirib çıxara bilər. Və belə olduğu halda tam əməliyyatın içində artıq biz məcbur boruları götürək və xəstəni göndərək süni mayalanmaya. Süni mayalanma diagnozu göndərilməsi bax, buradan yaranır. Amma kör təbii sürətdə adi bir polikistoz yumurtalıq sindromu, yəni hormonal disbalans fonunda hətta xəstə kör təbii sürətdə süni mayalanmaya getsə, o effekt verməyəcək. Bəli, yüksək dozda vurulacaq, folikullar yetişdirilir, ekstra korporal mayalanır və mayalanmanın müəyyən mərhələsində rüşeyim yerdilir uşaqlıq boşluğuna. Ola bilsin, maya tutdu. Ancaq görə bu hamilə axıra qədər gedəcəkmi? Xeyr. Hamiləlik müəyyən müddətdə pozulacaq. Çünki hormonların qısa müddətli təsiri nəticəsində biz o fonu aldıq. Amma hormonların uji funksiyası, həmin hansı ki vurulan yüksək dozada hormonların titri azalıb, bədəndən xarici olandan sonra orada əvvəlki hormonlar, yəni ki o patogen hormon deyək də, belə loru dildə, onunla başlayacaq fəaliyyətini artırmağa və inkişafdan qalacaq. Düzdür, hamiləlik müddətində hormonal preparatlar qəbul olunur. Ancaq hər görək, hər bir hormonal preparat da dölə necə təsir göstərir? Ümumiyyətlə, elmdə ona görə deyirlər, şikəst oldu uşaq, nə bilim, xəstə oldu, qüsurlu oldu, min dənə problemlə doğuldu. Yəni, bunu eləmək lazım deyil. Madam ki, məsəl üçün, bu uşaqlıq boruları əgər, məsəl üçün, normal fəaliyyətdədirsə, yəni, niyə süni mayalanmaya gedirsən ki, bunu müalicə ilə, yəni, sənin o boruların yoxdursa, da əlin yerdən göydən üzülübsə, hə, o zaman süni mayalanmaya gedə bilərsin. Amma belə normalda həkim onu müalicə eləyirdi. Əlbəttə, hətta biz orada boruda görsək ki, borunun keçiciliyi bərpa olundu və ondan sonra keçirik fizioterapevtik müalicə metodlarına və eyni zamanda uşaqlıq boruların təkrar tutulmaması üçün bizim Milana Hospitalda xüsusi aparatlar var. Və həm fizioterapevtik müalicə üsulları, həm də həmin aparatlarla biz boruların mənfəzini daha da, yəni sonraki etablarda həm yuyulması, həm də mənfəzinin açıq qalması və bu müddətdə də biz çalışırıq ki, orada folikullar yenidən yetişdirək, o yaranmış orada disbalans, hormonal disbalansı da aradan götürək və sabah endokrinoloq həkimimizlə bir bərabər və həm oradakı endokrinoloji problemləri aradan götürək,
həm boruların keçiriciliyini bərpa edək, xüsusi kimyəvi vasitələrlə borularda olan patogen mikroorqanizmlər məhv edək, normal boruları təmin edək, bəli, folikula yetişsin və hamilə qalsın. Yəni ki, bütün bunların öhdəsindən gələcək bir əməliyyatlar, prosedurlar var. Sadəcə olaraq çoxları gəlir, bilirsiniz, belə bir psixologiya var insanda ki, mən bir dəfə gəldim həkim yanına, mənə bir kurs malicə yazdı və mən hamilə qalmalıydım. Qalmalıydım. Kör-körənə hamı malicə elətdir. Bilmirlərə nədir? Elə malicə yazdı, filan kəsə bu həkim yazdı, bu uşağa qaldı, uşağı oldu bunun, hamiləliyi oldu. O malicəni sən Allah tulla mənə telefonda, mən də gedim həmən dava dərman alım. Mən də öz görünməyini yerəm. Belə malicə olur. Əlbəttə ki. Görürsünüz, mənə məsəl üçün canlıda açılar ki, mənim prolaktinim yüksəkdir, məndə parikistoz var. Xanım, bu parikisto ümumiyyətlə mənim praktikamda xəstə olub ki, iki dəfə süni maylanma olub. Bir Azərbaycanda, bir İranda. Olundu, o xəstə təzdən mənim yanıma gəldi. Mən ona birinci növbədə psixoloji təlqin elədim. Yəni, onu başa saldım ki, sən bütün hər şeyi, bütün fikri, beyin, çünki qadın idarələn beyindir. Mən ona dedim, bütün fikirləri, bəli, bütün fikirləri qoy qarağa, sən təzə ailə qurmuşsan və normal hamiləlik gözləyirsən. Bu fikirlə mənim yanıma gəlirsən, birinci növbədə psixoloji təlqin ki, mənim elədiyim malicə sənə effekt versin. Və biz o xəstəni, ola bilsin ki, mən bay, effekt, folikulu yetişdirdim və sən hamilə qalmadın. Amma bunu özvə böyük bir fikirləmə, biz gedəcəyik səbirlə və hətta mən ona müəyyən şəraitlər də yaratdım ki, yəni, maddi baxımdan ki, bunu psixoloji təsir eləməsin ki, pulum yoxdur, getdim həkim qəbuluna indi düşə bilməyəcəm. Dəcə o şəraiti də yaratdım. İnanırsınız, 6 aydan sonra o 200 uşağı hamilə qalmış. 200 uşağı, Allah köməyiniz olsun. İnkişafın biri, uşağın biri inkişafdan qaldı, amma ikinci uşaq sağ-salamat dünyaya gəldi. Və ondan sonra heç biz müalicə eləmədik. İndi mən eşitirə bir də gəl ki, doktor, mən hamilə qalmışam. Uca görürsünüz ki, hormonal disbalans düzgün öz yolunu tapdı. Hormonal disbalans aradan qaldırıldı və hamilə qaldı. Doktor, bir də bilirsiniz, mən məsələn müşahidələrimdə görmüşəm, adam var ki, tutaq ki, ailə qurur Kemalə xanım, övladları olmur. Gedirlər həkimə, yəni hər şey bunda normal bir vəziyyətdədir. Heç bir şəkildə hamiləlik baş vermir. Məsələn, olub ayrılıblar, xanım gedib başqa bir adama ərə gedib, onun uşaq olub, bəy də başqasını alıb, onun da uşaqlar olub. Bəs bu niyə belədir? Bilirsiniz səbəb nədir? Deməli, sonsuzluğun bir ağır bir faktor var, immunoloji sonsuzluq. Yəni, immun, görürsünüz ki, həm kişidə, həm qadında hər şey normaldır, amma immun uyğunsuzluq var. Bu kişi ilə qadın uyğunsuzdur. Yəni, belə deyək ki, tamamilə uyğunsuzluq var və belə olduğu halda biz görürük ki, onu da elmi sübutlarla, yəni sübut edirik bunlara və sübut edəndən sonra deyirik ki, yəni sizin ailəlikdə sizdə evlad olmayacaq. Çünki bir-birinizə uyğun gəlmirsiniz. Nədir uyğun gəlməyəndə? İmmunoloji, immun sistem sahəsində uyğunsuzluqdur. Onların heç bir şəkildə evlad olabilir mi? Bəli, evladlar olmayacaq, olsa da görsən ki, hamiləlik müəyyən müddətində tez-tez adəti düşüklər, inkişafdan qalmalar olur. Düz adəti düşürək, inkişafdan qalmalı, biz bunu tam sübut edəndən sonra o sözü deyə bilərik ona. Onun da sübuta yetirilməsi müəyyən etaplar, mərhələlər təşkil edir. Və görə ki, həmin mərhələlərdən bu valideynlər gəlb hamısından keçirmə? Ki, biz son anda deyək ki, bəli, sizdə hormonal sistem normaldır, borular keçirici normaldır, uşaqlıq boşluğunda hiperplaziya, hər hansı bir polip, adenomyoz, gistoskopla baxdıq, yoxdur. Və yaxud da hiperplaziya var, uşaqın mənfəzi kiçikdir, onu genişləndiririk, müəyyən cızıqlar atmaqla. Hər bir prosedurdan keçdik, borular da keçirir, folikullar da vaxtında yetişib, avulyasiya gedir, spermanın faizi də normaldır, yüksəkdir. Və deməli, bu bir dənə səbəb odur ki, burada immunoloji uyğunsuzluq var və s. Bir izləyicimiz soruşur ki, doktor, 46 yaşında ailə qurmuşam, hamilə qala bilərəm mi? Ümumiyyətlə, birinci növbədə 46 yaş elə bir yaş dövrüdür ki, orada antimüller deyilən anlayış var. Antimüllerin titri düşür. Antimülleri biz yoxlayanda görəcəyik ki, normadan çox aşağıdır. Niyə görə? Birinci növbədə əsas səbəb odur ki, orada dishormonal balans var. Artıq hormonların fəaliyyəti enib. Bütün bədəndəki hormonların fəaliyyəti inir, qadın klimakterik dövrə doğru gedir, klimaksa gedir. Və 46 yaşdır. Əlbəttə ki, amma elə qadınlarımız var ki, həqiqətən də
görürüz ki 55 yaşı var, hətta normal menarxe, yəni normal adət halı görür. Ona görə də bu qadın yoxlanmadan, yəni qadını müayinədən keçirmədən, anamnestik məlumatlar toplanmadan heç nə demək olmaz. Olur ki, məsəl üçün, xəstə gəlir, mənə zəng vurur, deyir ki, doktor, artıq üçüncü uşaqda məndə inkişafdan qaldı. Və xəstə bir sualımız gəlir, da onunla bağlı var idi. Bu xanımda da bir 5-6 dəfə, deməli, 7 aylıq, 8 aylıq, 6 aylıq uşaqların tələf olur, hamiləlik pozulur. Bəli, birinci növdə, bax, o xəstə gəldi mənim yanıma, qapıdan girən kimi gəldi, əyləşdi. Dedi ki, doktor, hə, mən həmin xəstə idim, da 3 dəfə uşaq inkişafdan qaldı. Dedim, bədən çəki indeksin nə qədərdir bu dəqiqə? Baxdım ki, bunun qadının çəkisi 90 kilodur. Dedim, xanım, sizin əlbəttə ki, kişi tip hormonlar dəhşət yüksəkdir. Dedi, hə, doktor, elədir. Dedim, bilirsən, niyə? Çünki mən sizə baxan kimi hiss elədim ki, üst çənədə, alt çənədə tək-tək qara tüklər çoxdur. Yəni, sizdə girsutizm. Kişi hormonlar daha çox alınmalıdır. Bəli, kişi hormonlar. Əsas da birinci kişi hormonların əsas səbəbi də odur ki, yəni böyrək isti vəzi mənşəli. Həm arterial təzyiq olur bu xəstələrdə, həm girsut, belə deyək, insulinə rezistentlik olur, yəni şəkərli diabetə rezistentlik olur və üstəgəl həmin qadınlarda pi toxuması özü kişi tip hormonları hasil edir və ona görə də bu qadınlarda polikistoz olur. Bütün o həddindən artıq kilolu xanımlarda bu proses baş verir. Bütün əksərən, deməli belə deyək, tip elmində 100% deyil, baxırsan ki, bədən çəkisi yüksəkdir, amma digər hormonlar o qədər gözəl fəaliyyət göstərir ki, bu qadın hamilə də qalır, övlad da normal dünyaya gətirir. Amma elə qadınlar var ki, əvvəl çəkisi aşağı olub, amma sonradan çəki başlayır yüksəlməyə. Artıq burada hiss edir ki, madalyan badəsi yüksəlibdir, burada dishormonal pozulma var. Birinci növbədə əsasən onu deyim ki, hormonal faktor çox ciddi faktordur və hormonal sahədə məşğul olan mütəxəssislər yüksək savada biliyə malik olmalıdırlar. Və xəstə də həkimin dediyinə qulaq asmalıdır düzgün qaydada. Məsəl üçün, xəstə gəlməlidir. Mən adət halının 3-cü, 5-ci günü səhər tezdən acqarına gəlməlidir həmin analizləri verməyə. Bəzən olur ki, saat 13-də, saat 1-də, 2-də gedir, həkim deyir, get hormonları. Bu nə dərəcədə düzgündür? Əlbəttə düzgün deyil. Bir faktor. İkinci faktor ondan ibarətdir ki, hər hansı bir hormonun titrinin yüksəkliyi aşkarlanıbsa, o demək deyil ki, biz sıra o dəqiqə başlayaq, həmin hormona qarşı müalicə başlayaq. Və bu xəstə təkrarən bir də verməlidir. Yəni, diagnozun dəqiqləşdirmə məqsədi ilə. Yəni, bütün bunlar hamısı elmi sübutlarla əsaslanır. Amma təəssüf ki, bizlər bir dəfə hormonu yoxlandı və başlayır hormonal dərmanlar. Və ikinci faktor ondan ibarətdir ki, xəstənin özünün səhlənkarlığı. Məsəl üçün, həkim tutalım ki, prolaktindir, yüksəkdir. Həkim sizə təyin edib hər hansı bir preparat. Və bu preparatı və həkim deyir ki, müəyyən müddətdən sonra gəl və təkrar analiz verməlisən. Görə prolaktin titri düşdümü? Ki, biz başlayaq görə yumurtalıq hormonları fəaliyyəti artdımı? Təəssüf ki, o gəlmir. Bax, belə səhlənkarlıqlar var. Eləcə də başqa digər orqanlarda olan dishormonal pozulmalar, yəni vaxtı-vaxtında öz həkiminin verdiyi təyinata düzgün əməl etməmək, bir növ səhlənkarlıq. Əsas odur ki, səhlənkarlıq son anda gətirib sonsuzluğun müxtəlif faktorlarının meydana çıxmasına və eyni zamanda aparılan müalicələrin effektsizliyinə səbəb olur. Deməli, bir izləyicimiz soruşur ki, deməli, borum götürülübdür, digər bir boru ilə hamilə qala bilərəmmi? Bir boru götürülüb, əlbəttə digər ilə hamilə qala bilər, ancaq görə o biri borunun da funksiyası normaldırmı? Tək, yəni, boru faktoru deyil axı burada görə, o biri yumurtalıqda folikul normal yetişib ovulyasiya gedirmi? Və eyni zamanda ultrasəs müayinədə, uşaqlıq boşluğunda, ultrasəs yox, histeroskopla uşaqlıq boşluğuna baxılmalıdır, gördü, orada hər hansı bir problem var ya yox. Yəni, hiperplaziyadır, polipdir, adenomiyozdur, selikaltı miomalardır. Bütün bu faktlar varmı? Varsa onu histeroskoplardan götmək lazımdır. Uşaqlıq boyunda eroziya varsa o faktor malcı almalıdır. Çanaq boşluğu orqanlarının kroniki irini iltihabı prosesinin törədiciləri var. Hansı ki, xlamidiyanın özü o borunun tutulmasına səbəb ola bilər. Və onu yoxlanmalıdır. Vaginal analizlər verməlidir. Görək, həmin infeksiyalar varmı? Varsa, infeksiyaların kroniki formada malcəsi, malcəyə çox çətin tabi olur. Nəyə görə? Çünki mikrobların əsəriyyəti uca kroniki formaya keçəndə hüceyrələrdə gizlənir. Və onları aşkarlayıb üzə çıxmaq üçün daha dərin malcə metodlarına keçirik. Yaxud da müayinə metodları, məsələn, ifa üsuludur, PCR üsuludur, bu üsullara keçirik.
Və eyni zamanda fizioterapevtik müalicə metodu var. Məsəl üçün, mən bir kurs müalicə yazdım, xlamidiya, bədəndən təmizlənəsi qeyri-mümkündür. Məsəl üçün, elə aparatura var ki, bax, o aparatda mənim xoşum gəldi ki, Milano Hospitalda bu aparat var. Həmin, nasıl aparatdır? Həmin cihazı Julien aparatdır. Həmin cihazla uşaqlıq yolunda adətən çox vaxt deyirlər ki, bu aparat, deməli, qalbınada vaginal diskomfortu aradan götürmək üçündür. Ancaq onun funksiyalarını tam dəqiq bilmirlər. Bəzilərində o xüsusiyyət var, amma yüksək səviyyəli aparatlarda o xüsusiyyətlər yalnız bəzilərində var. Məsəl üçün, maşınların da özlərinin markaları olan kimi, həmin aparatların da markaları var. Və bu marka, həmin aparat yüksək aparatdır. Yəni, bu aparatda həm vaginal diskomfort aradan qaldırılır, həm də o xroniki formada toxmaların dərin qatlarında olan o infeksiyalar aradan götürülür. Çerez aparatı, bəli, birbaşa aparatla. Bəli, aparatın baxırsan ki, xüsusiyyətləri var. 1, 2, 3, yəni qeyd edirlər ki, yəni bir xüsusiyyət ondan ibarətdir ki, orada olan xroniki irini iltihabı prosesin törədəcələri aradan qaldırır. Reynir Hanım, bax, normal ailəli bir xanımda bu infeksiya nədən yaransın? Bu cinsi infeksiya. Normal ailəli bir qadında əlbəttə ki, cinsi infeksiya cinsal yolla keçir, öz həyat yoldaşından keçir. Bəli, biz gəlir. Yəni, infeksiyaların belə başa düşək də, infeksiyaların yəni xanımlarda olması birbaşa həyat yoldaşlarından keçir. Yəni əgər həyat yoldaşları belə çıxmasın, təmiz olsalar, bu infeksiyalar da olmaya bilər. Bəli, həyat yoldaşlarından keçir, cinsi partnyorlardan keçir. Yəni ki, o deməkdir ki, hər kəs ailə həyatı olmayan qadınlarımız var da. İndi belə başa düşürək ki, yəni düzdür, biraz etik normalardan kənara da çıxsa, düzgündür də ki, burada qeyri-cinsal yolla, yəni cinsi partnyorlardan keçən infeksiyalar daha çoxdur. Və belə qadınlarda əlbəttə ki, qadından da əks tərəfə keçə bilər. Yəni qadından da bəyə keçə bilər. Bəlkə əlbəttə keçə bilər. Yəni ki, bütün bunlar cəmiyyətdəki, bilirsiniz, elə ağır infeksiyalar var ki, həqiqi mənada o infeksiyalardan normal bir ailə də məhv olur. Məsələn, oğlandır, vaxtında nə isə bir səhv hərəkətləri çox olur, yoluxur siflisdə, yoluxur gepatitdə. Gətirir həyat yoldaşına. Bəli, sonra ailə həyatı qurur. Və gizli saxlayır. Çox ailələr gizli saxlayır ki, hə, mənim oğlumda nə isə bir problem var, gizli saxlayır. Və o gizlilik qalmır axı. Gəlir ya uşaq inkişafdan qalır, yaxud da gedib analiz verən gizli kimi. Gizli qalmır, bir yerdə ilə partlayır ki, həqiqətən. Bəli, çıxır üzə, baxır, sanki uşaq da qız da yolxub, yəni yoldaş, həyat yoldaşı da yolxub. Uşaq da yolxudur. Bəli, uşaq da yolxub. Bəli, olub ki, mən hələ təzəlikcəm, bəlkə də 3 dənə də hamiləliyi, mən şəxsən tibbi qaydada pozmuşam. Yəni, nə mənadır ki, sizdə bu gerpes 2 var. Cinsiyyə yolla keçən infeksiya var. Sizin uşağınız qüsurlu olacaq. Və tək gerpesdə deyil, başqa faktorlar da var. Neçə aylıqlarında bildiniz onu? Biz onu, yəni, ilkin müraciətdə. Hörmətli tamaşaçılarımız, bu arada xatırladıram ki, Reyhanə xanım Hacıyeva Milan VIP Hospitalından bugün efirimizə gəlib, mama ginekoloq cərrahda xanımlarla bağlı bütün məsələlərə siz üz tuta bilərsiniz Milan Hospitala. Zəng vurun, öncədən qəbula yazın, xüsusilə sonsuzluqdan əziyyət çəkənlər. Reyhanə xanım, o qədər maraqlı danışarsınız. Deyirəm ki, Məli xanım, mən bu həkimlərlə artıq 12 ildir də çalışıram. 12 ildir həkimlərlə çalışıram. Siz ginekoloqlarla çox az təmasda olmuşam, həm söhbət olmuşam. Məsələn, bu nevropatoloqlar olsun, ümumi terapevtlər olsun, onlarla bağlı hər dəfə mənim uşaqlar deyir ki, həkim olmuşsan sən. Yəni, çox da öyrənirəm də. Əsas belə bir çıxmasa, 12 il az vaxt deyil ki. Əlbəttə. Deməli, sözüm yarım çıxdı, qaldı, nəyə soruşurdum. Hə, dediniz ki, deməli, hansı virus aşkarlanıb 3 dəfə hamiləliyi pozmuşsunuz? Deməli, orada cinsal yola keçən əsas infeksiyalardır. Nədir o? Çox burada gerpes 2-dir. Gerpes 2. Bəli, hətta sifilislə olub ki, xəstədə sifilis olub, sifilisin... Biz bu gerpes 2-lə nə yaxşı hamilə qalıb bu xanım? Normal hamilə qala bilir, amma uşaq inkişafdan qalır. Bəli, bəli, orada gerpes 2-nin hamilə qalmamaq. Yəni, burada möcüzə ola bilməz də, bunun uşağı sağlam olacaq. Bəli, qala bilər, qala bilər. Ümumiyyətlə, elmi qaydada var, yəni ki, orada dölün yoluxma ehtimalı. Əgər biz baxırıq ki, hamiləliyin birinci 3 ayında əgər bu infeksiya varsa, yəni elmi dildə desək, həmin infeksiya dölə 80% teratogen təsir göstərəcək, yəni ki, uşaq qüsurlu olacaq. Yaxud da ki, uşaq ola bilir ki, 9 ay baxır UZİ-də. Əl ayağı normal yerində, uşaqda heç bir problem yox, amma doğulandan sonra görürsən ki, uşaqlıqda görmədə qabiliyyətində pozulma var, eşitmə qabiliyyətində pozulma var. Ümumiyyətlə, əqli cəhətdən pozulma var. Ümumiyyətlə, belə götürək ki, savadlı ultrasəs müayinə həkimi, həkimi sağır edir. Və həkimi
ginekoloq ultrasəs müayinə həkimi. Bəli, ginekoloq həkimi qoruyur. Nə mənada? Əgər ultrasəs müayinə həkimi dəqiq diaqnoz qoysa və eyni zamanda laborator analizlərinin nəticəsi düzgün olsa, o həkimin işi, yəni o ginekoloqun, istər ginekoloq, istər başqa sahənin həkimlərinin işi yüksək səviyyədə olacaq. Çünki bizim, yəni olub ki, mən xəstələrimi, məsəl üçün, hamiləlikdən öncə ultrasəs müayinə, yaxud laborator üsullarla diaqnozu tam təsdiqləyib, düzgün müalicə aparmışam və 9 ayda mən yalnız dəmir azı olub, dəmir preparatı, yaxud da ki, qanda folu yoxlatmışam, fol azdır, yaxud fol vermişəm. Yəni, çox vaxt xəstələr zəng vurur ki, ay doktor, biz bir mənalı olaraq 12 həftəyə qədər fol turşusu qəbul edirik və həkim yazıb. Belə bir anlayış yoxdur. Hər bir organizmə... Fol turşusu nədir? Fol turşusu ümumiyyətlə uşaqda döldə sinir borusunun defekti yaranır, əgər fol turşusu çatışmayanda. Ümumiyyətlə, və fol turşusu elmdə deyirlər ki, fol turşusu çox içilsin, nə ziyanı var ki. Amma ədəbiyyatda, tibbi ədəbiyyatda mən öz rast gəldiyim nəticələrə görə deyirəm, oxuduğumlarıma görə ki, fol turşusu da həddindən artıq çox olanda o özü də müəyyən fəsadlar törədir. Ona görə də bədəndə nəyinsə su da içiləndə, artıq su da, o da bədənə ziyandır. Bəli, ona görə də hər bir dərman vasitələrinin seçimi ciddi laborator göstəricilər əsasında olmalıdır. Bir də Rəna xanım, tutaq ki, məsələn, hamiləliyin neçənci həftəsində o türün inkişafdan qalmasını da, belə deyək, uşağın və bunun zihnində qüsur ola bilər və yaxud fiziki nə bilim, məhdudiyyət ola bilər. Yəni, bunu neçə həftədən məsələn bilirsən, tam dəqiq bilinir də, bəli. Bu uşağın zəkasına problem olacaq, görmə qabiliyyətində problem olacaq. Yəni, belə bir aparatlar varmı? Var. İndi birinci növbədə, əgər hamiləlik düzgün proqnozlaşdırılsa, əvvəlcədən xəstə, hamilə, qadın, hamilə olacaq qadın və eyni zamanda həyat yoldaşı düzgün müalicə aparsa, biz yalnız hamiləlikdə, yalnız sadəcə gedəcək torc infeksiyalar yüngül müalicə. Amma ki, əgər biz xəstəni müayinədən keçiririk və xəstə risk qrupuna aiddirsə, risk qrupuna aid olan hamilələrə birinci növdə təklif edəcək ki, 10 həftədə NIP test versin. NIP testdə 26 genetik analiz yoxlanılır və eyni zamanda 4-ün cinsi də dəqiq təyin olunur. Və çoxları ki, indi NIP test, bahalı testi, bahalı proseduradır. İndi bilirsiniz, tibbi sığortadır. Dövlət məsələndə belə bir şey yoxdur. Yalnız özəldədir və çoxları da NIP testdən imtina edir. Və məcbur olub, biz gəlir 12 həftədə dölün dəqiq ultrasəs müayinəsi. Orada ənsə qalınlığıdır və eyni zamanda burun sümüyünün uzunluğu. Və eyni zamanda ikili tarama testi. Göndəririk Türkiyəyə və oradan cavab gəlir. Yəni, biz orada yalnız iki genetik analizi yoxlaya bilirik. Və eyni zamanda 19-20-də dölün dəqiq Doppler müayinəsi və üçlü tarama testi. Bütün bunlar əsasında və eyni zamanda yanaşı olaraq hər hansı bir patologiya, dəqiq yəni ultrasəs müayinəyə baxan həkim, dəqiqliklə həkimə rəy versə və həkim də Allah şükür öz işini yaxşı biləcək, müalicəsi də effektli olacaq, belə. Deyirəm ki, Samir müəllim, nə yaxşı belə savadlı həkimlərimiz var. Həqiqətən də. Çox sağ olun, təşəkkür edirəm. İnsanın gedib maariflənməyi ən azından bilməyi. Həqiqətən, mən çox şey öyrəndim doktordan. Doktordan mən çox şey öyrəndim. Kamilə xanım, məni görün nə qədər mən da bizim dəyərli həkimlərimizdən öyrənirəm. Bir xanım da soruşur ki, doktor, iltihabı proses var, məndən müəyyən axıntılar olur və dayanmadan artıq 2 ildir. Nə ilə əlaqəli ola bilər? Yanınıza gəlmək istəyirəm. Bəli, o iltihabı axıntıların yenə dedim, səbəbi həm cinsal, həm qeyri-cinsal infeksiyanın əlamətləri ola bilər. Və ona görə bir mənalı olaraq uşaqlıq yolu möhtəviyyatının əkilməsi və bizi şübhələndirən infeksiyaların adi yox, ifa yaxud PCR üsulu ilə yoxlanıb, o infeksiya üzə çıxmalıdır. O infeksiya aşkarlanan sonra həm yerli müalicə, həm ümumi müalicə, həm də eyni zamanda müəyyən fizioterapevtik prosedurlar aparılmalı və əks tərəfdə mütləq şəkildə müalicə olunmalıdır. Yoxsa biz buradan müalicə etdik, qadını getdi və təkrarən yenə yoluxacaq. Yenə həyat yoldaşını əlbəttə ki, ona görə də hər iki partnyorun gəlməsi və lazımi infeksiyaların verməsi vacibdir. Hədə, ərarvat verməlidir, siz gəlin müayinə verin. Ama qan analizi verməlidirlər bunlar, yoxsa yox, nə? Yox, qandan da verirlər. Çünki infeksiyaların bir xüsusiyyəti var qanla. Ki, ilkin olaraq infeksiyalar kəskin formada, yalnız çanaq boşluğu üzvlərində ola bilər, vaginada ola bilər. Amma xroniki formaya keçəndə
infeksiya uje qan vasitəsilə bütün orqanizmə yayılır. Və ona belə olduğu halda biz məcburuq ki, analizləri həm vaginal götürək, həm də qandan götürək. Yaxma analizləri də? Bəli, yaxma analizləri və eyni zamanda qandan da müəyyən ifal sulu, yaxud PCR sulu ilə müəyyən analizlər, infeksiyaları götürək, yoxlayaq ki, bu orqanizmin yoluxması hansı dərəcədədir. Hər halda orada bir səbəb var ki, bunda bu iltihabı proses baş verir. Və durub dururkən, 2 il dayanmadan bu ola bilməz. Hətta bax, belə deyək, bu qadın əgər deyir ki, məndə uzun müddətdə belə bir problem var, ən çox bu xlamidiya infeksiyalarında xas olan xüsusiyyətdir və ona görə mən ultrasəs müayinəsi dəqiq dedim. Deməli, qaraciyərdə birinci növdə görürsünüz, orqanizmə həmin infeksiya yayılanda qaraciyər ətrafında iltihabi, fokal irindi iltihabi ocaq əmələ gəlir. Ona ermi dildə fitsi-kiortis əlaməti deyilir. İlk dəfə yapın alimi kəşf edib. Bir dənə, bax, bir dənə infeksiyanın törətdiyi fəsadı. Və onu dəqiq ultrasəs həkimi baxanda deyəcək ki, qaraciyər ətrafında belə bir perifokal qaraciyər ətrafında belə bir sahə var və həmin sahə artıq bu göstəricidir ki, doktor burada xlamidiya infeksiyasına şübhə var. Çoxları zəng vurur, deyir ki, doktor, məndə limfa düyünləri böyüyüb. Nədir səbəb? Xlamidiya infeksiyası. Yəni, çox vaxt gedirsiniz ki, onkologiya gedir, qoşuna olaraq limfa düyünləri çərtilir, biopsiya götürülür və belə olduğu halda birinci növbədə qadın müraciət etməlidir ginekologa və ondakı bu infeksiyalar aşkarlanıb, o düzgün müalicələr alsa, limfa düyünlərində olan problemlər də artıq geriyə inkişaf edəcək. Yəni, limfa düyünlərin böyüməsidir, eləcə də qaraciyərin funksiyalarının pozulmasıdır, qaraciyər ətrafında dediyim o proseslərin yaranmasıdır, bütün bunlar hamısı aradan götürüləcək. Eyni zamanda o xlamidiya infeksiyası çox ciddi bir infeksiyadır ki, hansı ki, boru keçməməzliyinə və sonsuzluğa gətirib çıxarır. Yəni, sonsuzluğun deməli birinci səbəbi həm kişilərdə, həm qadınlarda xlamidiya infeksiyadır. Kişilərdə orada toxum tullayıcı axacaqlar daralır mənfəzi və ona görə də onlar gedib sperm analizi beləndə birinci növrədə baxırır ki, azospermiya, yaxud sperma faizi aşağıdır, yaxud da buna deyilər varikoseri. Çox vaxt deyilər, diagnoz qoyulur ki, varikoseri. İndi varikoseridən öncə, birinci növrədə onun infeksiyalar, genital infeksiyalar yoxlanmalıdır həm qanda, həm də ifrazatda. Və ondan sonra biz... Bunlarda androloqları yoxlayır da? Bəli, androloqlar da yoxlayır. Ola bilsin ki, valideyndir, məsələn, hər ki partner gəlir və biz bir mənalı olaraq göndəririk, ultrasəs müayinədən də yoldaşı keçirir və hətta deyirik ki, gedin bu analizləri verin, məsələn, yoldaşınızda çıxıb qadında. Deyir ki, yoldaşın da müddət şəkildi, bu analizləri verməlidir. Dərs budur ki, bunun xanımında çıxar, bəyində çıxmıyor. Onda da tava qırıqı çıxacaq ki. Çox vaxt, 90% halda verir. Onu neyir, çətin vəziyyətə qalırsın, sən toxlar. 90% halda çıxır. Çıxır, bir də görürsən, gəliblər ikisi də müayinəyə, deyir, xanımda infeksiya var, bəy tərtəmli çıxır. Bəs məndə niyə yoxdur? Hə, məndə niyə yoxdur, bu nə məsələdir belə? Onda da, bu belə. Doktor, əslində suallar var. Bir, bu mastopatik düyünlərlə bağlı da xanımlarımız çox süd vəzində olan düyünlərlə bağlı da suallar veriblər. Gəlin Kəmalə xanımla bir ifa təqdim edək. Çox adam deyir ki, sinəmdəki, süd vəzindəki düyünlər kürəyimə vurur, ağrı verir, sancı verir. Əl vura bilmirəm sinəmə bu mastopatik düyünlərlə bağlı. İndi bu barədə də birazdan danışarıq. Laf ailə qurmamış gənc xanımlarda da bu proseslər ola bilir. Deyə yazırlar bizə. İndi suallarınızı mən ünvanlayacağım həkimə. Buyurun, Kəmalə xanım.
təşəkkür edirik Kəmalə xanım. Bu oxumusan bunu efirdə yoxsa? Oxumuşam, bəli, yeni mahnıdır. Yeni yazdığım mahnılardandır. Gəl elə. Dünən Zülfiyə xanım idi da bizdə. Hə, bugün Kəmalə xanım. Maşallah, aşıqlarla başlamışam. Harada saz varsa orada bərəkət. Dünən Zülfiyə xanım, bugün Kəmalə xanım. Doğrudan harada saz varsa, bir də görürsən dalmadan ifirə aşıqları da ədəv edirəm. Sonra deyirəm, nə qədər mən aşıq çağırdım. Dayı sazlı sözü veriliş elədim bu həftə. Dünən də çox maraqlı oldu Zülfiyə xanımla. Bir de Kəmalə xanım, çok maraqlıdır. Zülfiyə xanımı da salamlayırıq. Bayramları mübarək olsun. Bayramları mübarək olsun. Bu arada, hörmətli tamaşaçılarımız Novruz bayramı ilə əlaqədar o qədər gözəl proqramlar hazırlamışıq. Mən məsəl üçün iki proqram mən hazırlamışam. İnşallah ayın 20-si, 21-i izləyəcəksiniz. Birində Kəmalə xanım da var. Çox maraqlı, deməli, Xurşud Banu Natavan Ədəbi Məclisinin istedadlı qızları ilə Rəna Mərzili şairəmiz, Ədəbi Məclisin yaradıcısı, mən onun həyat yoldaşı Hafiz bəy də buradan salamlarımı çatdırıram, sağ olsun. Salamlayırıq əşi vasitəsini. Salamlayırıq və Kəmalə xanım da var o çəkilişlərimizdə. Mən buradan öz salamlarımı göndərmək istəyirəm Əminə xanıma. Deməli, dostum Rəmişin anasıdır. Hal-hazırda Əminə xanım baxır bizə. Əminə xanım baxır bizə. Salamlayıram Əminə xanımı. Deməli, onlar bizi izləyirlər. Qızıl Daş qəsəbəsindən. Yox, Qızıl Daş qəsəbəsindən izləyirlər bizi. Əminə xanım, salamlayırıq. İnşallah bir gün çayınızı içərəm. İnşallah Allah qismət eləyər. Sonra Kəmalə xanım, sən izləyicin. Sən çox istəyəndə oradan ifalarını çox istəyəndə, belə deyək. Sağ olsunlar, var olsun. Gülalı bəy yazır Gürcistandan gələn qonaqları ilə. Hal-hazırda deyir, Feyziyəb olduq Kəmalə xanımın ifalarına. Sağ olsunlar, var olsunlar. Gülalı dostumuzu da buradan salamlayıram. Saza, sözə dəyər verən bir dostumuzdur. Allah var eləsin. İzləyicimiz var xəttə. Alo. Alo. Prodüsörümüz qurban bildirir, izləyicimiz var. Hə, indi qoşacaqlar. Qurban zəhmət olmasa, ifrə qoş izləyicimizi əzim. Bir də bu mastopatik düğünlərlə bağlı həm Aylər xanımlar, həm də bu sinədəki, süd vəzindəki Kəmalə xanım, düğünlər olur ki, deyir, çox sancı verir, adamlar deyir, kürəyimə vurur. Əməli başlı sancılar verənlər var, məsəl üçün, xanımlarımıza. Bu barədə danışıb, ondan sonra bu sidik qaçırtma məsələsi enorezlə bağlı da. Deməli, o mastopatiyalar, ümumiyyətlə, belə deyək, ginekologiyanın özünün də müəyyən sahələr var ki, yəni ki, süt vəzəri ilə bağlı sahələr sırf bu işlərə mamologlar məşğuldur. Ancaq sadəcə olur, bizlərə də müraciət edəndə birinci növbədə biz xəstəyə süt vəzlərinin ultrasəs müayinəsi, süt vəzin onkomarkerini bir mənalı olaraq yoxladırıq. Əgər orada fibroz kistoz ümumiyyətlə mastopatiyadır, eləcə də fibroz kistoz mastopatiyaladır, yəni süt vəzlərində olan istənilən törləmələr, yəni birbaşa gələcəyinə onkologiya riski var. Ona görə də belə xəstələr müraciət edərsə. Çox üzr istəyirəm, davam edəcək. Alo, mobil operatordan yürək. Salam, mən çıxım. Əleykisalam, kimlə danışırıq? Sizi salamlayıram Tərtər rayonundan. Xanım, neçə yaşınız var? Bəli, mən sağlığım doktoradır. Sağlığınız doktoradır. Televizorun səsini alın ki, biz sizi rahat eşidə bilək. Televizorun səsini alın. Televizorun səsini almışam. Buyurun, sağlığınızı verin xanım. Mənim sağlığım doktoradır. Mənim sənim hamilədir 3 aylıq. Eşidirsiniz mənim? Bəli, eşidirik, eşidirik. Mənim kəndim Salih hamilədir. 7 həftəlik olanda su çiçəyinə düşmüşdü. Güngülvari su çiçəyə keçirdi. İndi də ona ait bütün analizlərdən, ultrasəs müayinələrdən, hamısından keçmişik. Heç bir problem yoxdur. Uşaqda da heç bir problem yoxdur. Sadəcə olaraq bizə deyirlər ki, bu uşaq doğulandan sonra kar və lal ola bilər. Xahiş edirəm, artıq dərəcədə sizdən. Həkimə mən deyim, görüm, bizim bu uşaqda belə doğulandan sonra belə bir şey ola bilər. Tamam, aydın bütün suallar. Bəli, bəli. Təşəkkür edirik sizə, xanım. Ümumiyyətlə, belə deyək, rubella, su çiçəyi, məxmələk virusu. Xəstə yoluxma müddəti var hamiləlikdə. Əgər 12 həftəyə qədər uşaq məxmələyə yoluxursa, ana yoluxursa,
dörün zədələnmə ehtimalı 80%-dir. Aa. Bəli. Əgər 12 həftə, 13 həftədən 16 həftəyə də qədərdirsə, dörün yoluxması 17%-dir. 17 həftədən 20 həftəyə qədər 6%-dir. 20 həftədən sonra yoluxsa, qadın yoluxsa, dörün yoluxması 2%-dir. Deməli, əgər bu 12 həftəyə qədər 7 həftədə yoluxub, məxməliyə, uşağın burada zədələnmə ehtimalı dörün, burada 80%-dir. Ona görə də orada, bax görürsünüz ki, UZİ-də baxsa ki, hər şey normaldır, ancaq o hüceyrə səviyyəsində UZİ heç nə görmür. Və belə olduğu halda uşaq doğulandan sonra həqiqətən də uşaqda katarakta, uşaqda beynində maye yığılması da ola bilər, uşaqda mikrosefaliya, mikrosefaliya eyni zamanda o karlıq, körlüq, o həmin hallar ola bilər. Karlıq, körlüq beyninə su yığıla bilər, bir də gözü zəif görə bilər. Yəni, bax, bu 4 əlamətdən hələ başqaları da ola bilər. Başqaları da, çox. Deməli, 80%. Demək, bu bəli, artıq yoluxub da. 7 həftəlik hamiləlik, yəni 12 həftəyə qədər 100% orada 80% dölün yoluxuması var. Ayda. O həkimlər düz deyir. O uşaq gələcəkdə o patologiya görünür. Görünür. Belə, bu da xanıma sualın cavabı. Demək ki, ümumiyyətcən hamilə xanımlarımız bu şeylərə diqqət eləməlidirlər. Bu viruslardır, ondan sonra müəyyən bu gəzən viruslardan filanlar özlərin qorumalıdırlar ki, onlar tək özləri deyildir, onlar iki canlılar. Hə, deməli, mastopatik düyünlərin deməli, onkoloji vəziyyətə keçməsi an məsələsidir. Bəli, an məsələsidir. Ona görə də belə xəstələr birbaşa olaraq onkologa, mammologa müraciət etmədilər. Onlar mamologun müayinəsində olmalı, lazım gəldiyi anda mamografiya olmalıdırlar və onlar qərar onlar tərəfindən verilir. Hətta orada ola bilər ki, məsəl üçün, süt vəzindən orada irinli axıntılar ola bilər, qanlı irinli axıntılar və yaxud süt vəzinin üzərində limon qabığını xatırladan bir mənzərə yarana bilər və o artıq gilə içəri batıla bilər. Belə hallar artıq görünür ki, orada nə isə bir ciddi proses başlayıb. Ona görə də hər bir qadın özü mammologun birbaşa olaraq müayinəsində olmalıdır. Çünki xəstəlik gecikmiş formada mammologa gedəndə, bəli, xəstəlik gecikmiş formada mammologa müraciət edəndə artıq bu ginekoloqun səhvidir. O əlamətləri, deməli, bizim Reyhanə xanım söylədi, o əlamətləri görürsünüzsə, mütləq şəkildə getməlidir mammologun yanına. Şəkildə mammologun yanına getməlisiniz. Bəs yaxşı, Rəhnə xanım, bu gün vaxt azdır. Hər şeydən istəyirəm biraz-biraz məlumat alım sizdən, gözəl həkimimiz. Bu arada hörmətli tamaşaçılarımız, Rəhnə xanım Milan Hospitalda da artıq qəbula yazılmaq istəyənlər bütün növ xanımlara aid olan xəstəliklərlə bağlı siz qəbula yazılmaq üçün aşağıdakı nömrə ilə əlaqə saxlayın. Bu enorez məsələləri. Bir də görürsən ki, çox xanımlarımız, baxırsan təmizkar analarımızdır, müəyyən yaşları var. Amma sidik, o damcı kapli sidikləri məsəl üçün də onları narahat eləyir, o axıntılar olur. Amma get-gedə də bu artıq böyüyür, çox ciddi bir problem yaradır ondan. Əvvəl balaca-balaca başlayan, artıq sidiklərini saxlaya bilmirlər bu xanımlar. Bəylərdə də belə problem olur, onlarda prostatla əlaqəli. Hansı hallarda baş verir? Ümumiyyətcən qarşısını necə alırsınız, Rəyanə xanım? Ümumiyyətlə, bu sidik qaçırma problemləri qadınlarımızda çox təsadüf olunur. Həsusən qadın yaşlaşırsa, ən çox bu travmatik doğuşların fəsadıdır. Və ona görə də bu qadınların müayinə edəndə biz görəcəyik ki, orada görürük ki, uşaqlıq sallanması var. Normada məlumdur ki, sidik kisəsi uşaqlığın önündə yerləşir. Və sidik kisəsi uşaqlıq üçbucağı deyilən bir anlayış var. Ağır doğuş prosesi zamanı həmin üçbucaq pozulur və nəticədə orada xüsusi bağ aparatı. Bağ aparatında funksiyası pozulur, eyni zamanda uşaqlıq sallanır. Və uşaqlıq sallandıqca özü ilə bərabər sidik kisəsini də gətirir. Və belə qadınlar müayinə edəndə görür ki, sidik kisəsi uşaqlıq yoluna doğru sallanıb. Və bunların da birinci əsas xüsusiyyəti odur ki, özlərində sidiyi saxlaya bilmirlər. Və biz bunun müalicəsi, ümumiyyətlə, müalicəsi həm dərman vasitələrlə mümkündür, həm aparatlarla mümkündür, həm də cərrahi yolla, cərrahi korreksiya ilə aradan götürülür. Məlumdur ki, bu aparatlar, dərman vasitələrinin istifadəsi uzun müddətlidir. Belə deyək ki, dərmanı qəbul edir və müəyyən mərhələsində, yəni enorezin dərəcələri var. Məsələn, birinci, ikinci dərəcəli enorezlə dərman vasitəsi qəbul edir,
Ancaq dərman vasitələrinin təsiri kəsilən kimi təzədən həmin hal bərpa olunur. Yəni bu həm maddi tərəfdən də götürəndə bu dərman preparatları da bahadır və eyni zamanda insanın yəni bu enorezi kəsən. Bəli, həm də insanın psixologiyasına da mənfi təsir edir. Həm də maddi ağır cəhətdən. Dərmanlarda da. Bəli, həm maddi cəhətdən psixologiyası o məndə yox. Yəni ki psixoloji durumu pozulur da ki, yəni mən dərman içməsəm, deməli mənim bu problem aradan qaldırılmayacaq. Və onun müalicəsi də sadədir. Sadəcə olaraq müraciət lazımdır. Baxacağam, mən baxıram xəstəyə, dəyərləndirirəm. Baxıram, görə orada uşaqlıq sallanması da var. CD kisəsi sallanıb uşaqlıq yoluna. Artıq bu ağır dərəcədir. Və bunu böyük, geniş, üç mərhələli əməliyyatla bunu aradan götürürəm. Və əməliyyatın içərisində biz MES deyilən bir, deməli, xalq dilində isə setka. CD kanalı xarici dərində yerləşdiririk və vaginal bölgədə olan diskomfortda cərrahi yolu aradan qaldırılır, CD kisəsi tam yerinə qayıdır və yüksək səviyyədə bu əməliyyatı icra etməklə ən son müasir metodu. Mən 3 ay Ankara Tibb Universitetində oldum və orada həmin prosedurları, yəni tibb elminin son nailiyyətlərini, dünya səviyyəsində tibb elminin son nailiyyətlərini gördüm ki, və həmin metodla bütünlüklə problem aradan qaldırılır. Ancaq ola bilir ki, xəstələrdə birinci, ikinci dərəcəli enurezdir. Yaxud da ki, insan da əməliyyatdan qorxur, əməliyyatdan imtina edir, yaxud istəmir əməliyyat, yəni müəyyən səbəblərdən. Belə olduğu halda, Milano Hospitalda yüksək səviyyədə aparatura var və həmin aparaturada 10 seans gəlməklə xəstə 10 kurs müalicə alır və həmin 10 kurs müalicə ilə həmin enurez prosesi, yəni birinci, ikinci dərəcəli enurez tamamilə aradan qaldırılır. Amma artıq orada üçüncü, dördüncü dərəcə enurez varsa, artıq bu dediyim kimi həmin üç mərhələli etaplı cərrahi əməliyyatdan sonra həyata keçirilir və o əməliyyatı da mən yüksək səviyyədə Milano Hospitalda icra edirəm. Bəli, buyurlar, gələ bilərlər. Həmin problemlər varsa, cərrahi yolu aradan qaldıracaq. Maşallah, usta Reyhanı xanım. Tanımağıma doğrudan çox şad oldum çox sizi. Çox sağ olun, teşekkür ederim. Bu arada, hürmətli tamaşaçılarımız, bir təbrikim də olacaq. Deməli, dünənləri Aşıq Mübarizin doğum günü idi. Bəli, bir yerdə idi. Dünə? Tolik'in verilişində deyil, onun ad günün qeyd edirdi. Yox, elə biləm, axşam deyicədim, orada yox idim mən də. Verilişdəydi. İnşallah həftəmizin ikinci günü də Aşıq Mübariz məndədir. Təbrik edirəm, Mübariz səni. 100 yaşayasan, mənim dəyərli dostum, qardaşım, ailə dostum, illərimin dostu. Biz sənət dostu deyilik Mübarizlə, biz çox yaxın sirdaşıq, dostuq. Həqiqətən mübarizə bir başqa çox istəyirəm. Çox gözəl insandır. Doğrudan, əl açıq, ürək açıq, nə bilim, bu bicliyi olmayan bir ifaçıdır. Mübarizdən yoxdur. Öpürəm mənim dəyərli qardaşıma. Xətaya anamızı da öpürəm efir vasitəsilə. Allah can sağlığı versin. Amin, çox gözəl amin. Anası var. Bilirəm. Hələ bir evlərinə qonaq ged, özünü belə bilirəm. Olmuşam, çox qonaqpərvərdir. Allah can sağlığı versin. Var ol, mübariz, səni çox istəyirəm, əzizim. 100 yaşa. Dünən dostlarla oturduq, qeyd elədik mübarizin ad gününü. Bir də şifahi məlumatımızın vaxtıdır. Ayda, bu qədər suallarım var doktorumuza. İzləyək şifahi məlumatımızı. Hörmətli tamaşaçılarımız, proqramımızın baş sponsoru Milan VIP Hospitaldır. Bugün Milan VIP Hospital aparatlarla müalicəsi ilə fərqlənir. Bütün növ xəstəliklərlə bağlı müayinə və müalicələr üçün Milan VIP Hospitalına üz tuta bilərsiniz. Hal-hazırda həkimlərimizin qəbulunda və aparatlarla müalicə götürən pasiyentlər üçün 40-50% İndirimlər də öz qüvvəsindədir. Mətn addım Rehabilitasiya Mərkəzindən danışmaq istəyirəm sizə. Bilirsiniz, bugün cəmiyyətimizdə narkotik vasitələrdən və spirtli içkilərdən asılı olan insanlarımızın sayı günbəgün çoxalır. Bu sayı azaltmaq üçün mən buradan müraciət edirəm ki, hörmətli narkotik vasitələrin düşkünləri mütləq Rehabilitasiya Mərkəzinə gəlin. Mətn addım Rehabilitasiya Mərkəzi sizin sağlamlığınızı tam bərpa edir. Aqromal Özbəyistan məhsullarından danışmaq istəyirəm. Aqromal Özbəyistan məhsulları həm Sumqayıt şəhərində 41 ada, həm də Bakı şəhərində 3-cü mikrorayon dairəsində müştərilərini gözləyir. Burada kilo ilə pal-paltarlarla yalaşı artıq quru meyvələrin, çərəzlərin satışı da həyata keçirilir. Baha-baha başqa yerlərdən gedib almağa ehtiyac yoxdur.
artıq havalar istiləndisə, bu deməkdir ki, evdə təmizliyə start verməyin vaxtı zamanıdır. Xalça palazlarınızı, pərdə tüllərinizi, evdəki yumuşaq mebellərinizi Mirvari Xalı Xalça Yuma şirkətinə həval edin. Bu arada, burada qiymətlər son dərəcədə aşağıdır. Tək nəfərlik yorğanlar 30-35 manata yuyulur, divan kreslolar isə cəmi cümlətanı 40 manata elə evinizin içindəcə yuyulur, qurudulur. Marsavit zəngin vitamin və mineral kompleksidir. Marsavitin tərkibindəki komponentlərin sayəsində immuniteti möhkəmləndirilir, dayaq hərəkətinə təkan verilir, zehni iş qabiliyyətini artırılır. Bu da onu göstərir ki, Marsavit hər növ avtaminozlar, hipovitaminozlar və mikroelementlər çatışmamazlığı zamanı istənilən qrup xəstəliklərə tövsiyə edilir. Marsaviti hardan əldə edəcəksiniz deyə mən sizə vurğulamaq istəyirəm ki, şəhərin və rayonların bütün apteklərində satışdadır. Alın, rahatlıqla istifadə edin. Hörmətli tamaşaçılarımız, Doktor Seyfəddin Klinikasından danışmaq istəyirəm. Doktor Seyfəddin Klinikası təbii üsullarla müalicənin tam ünvanıdır. Dırnaqdan saça qədər bütün xəstəliklərinizlə bağlı tam təbii, dava dərmansız müalicə qəbul etmək istəyirsinizsə, gəlin Xətai rayonunda Həzə Aslanov metrosunun çıxışında yerləşən Doktor Seyfəddin Klinikasına. Təşəkkürlər. Boğazım qurudu, davam edirik. Bir sual var idi, heyf ki, mən bu sualı efirdə verə bilməyəcəm doktorumuza, amma reklamlarda sualı verdim və onun cavabında doktor mənə dedi, həqiqətən boğazım qurudu. Nələr var? Tipdə nələr? Doktor, 100% belə olur da, hə? 100%. Çünki mən... Aha, danışmayaq o barədə. Danışmayaq. Bir də, deməli, izləyicilərimizdən soruşanlar var ki, uşaqlıq, deməli, hansı halda tam götürülə bilir? Hansı halda? Ümumiyyətlə, belə deyək. Yəni, müalicə varmı ki, biz müalicə edək bunu tamamilə götürməyək? Bilirsiniz, mən ona görə də bayaq... Götürülənməyəcək xanımlara nə digər orqanlarına nəfəs adlar verir? Deyirlər, xanımlar əsəb olurlar, agresiv olurlar, belə deyirlər. Ümumiyyətlə, orada götürülmə var. Var amputasiya var, var total ekstirpasiya var, var total pankistrektomiya. Yalnız onkologiyada total pankistrektomiya əməliyyatı icra olunur ki, orada uşaqlıq, yumurtalıq, uşaqlıq boynu və eyni zamanda çanaq limfa düyünlərinə qədər götürülür. Çünki metastatik ocaqlar, metastaz həmin o limfa düyünlər vasitəsilə yayılır. Ona görə də əməliyyatın içində o götürülür. Amma bir fakt var ki, yalnız yəni uşaqlıq yalnız bu halda götürülə bilər. Amma bizdə o texnologiya yoxdur. Mən, məsəl üçün, Türkiyədə Ankara Universitetində olanda, orada cərrahi bilimlər bölümündə, orada yüksək səviyyədə bir aparatura gördüm. Çox xoşum gəldi. Deməli, onlar laparoskop altında girirlər qarın boşluğuna, yəni onkoloji xəstəliyi laparoskopla götürürlər qarın boşluğu açılmadan və hətta bütün orqanlar götürüləndən sonra, yumurtalıq, uşaqlıq, zat hamısı götürüləndən sonra o limfa düyünləri sarı toxumadır. Yəni, pi toxumasının içində onu seçmək çətin olur. Onlar xüsusi bir... Demək, onlar sarı olurlar. Bəli, bütün toxumalar sarı toxumadır, qarın boşluğundakı. Sarı toxumadın içərisində həmin limfa düyünlərini tapmaq çətin olur. Və bunlar son elmi nailiyyətdir bu. Xüsusi bir maddədir. Girdirlər onu qana, həmin maddə gedib o limfa düyünlərinin rəngini boyayır, yaşıla boyayır, yaşıl rəngə. Və onlar, biz monitorda görürük ki, o hansı limfa düyünlərdir ki, yaşıl rəngə boyanıb sarı toxumalar içində. Və o onkologiya oradan yayılacaq. Və o düyünlər imeyini götürür. Ayda, nə gözəl aparatdır o. Bəli, çox gözəl. İndi Allah qoysa, mən düşünürəm ki, o aparat bizə də gələr Azərbaycana. Və bunun müsbət xüsusiyyəti də ondan ibarətdir ki, xəstənin ömrü uzanır. Xəstə şua müalicəsindən də əsərən azad olur. Çox, məsəl üçün, ola bilsin ki, bir doza, iki doza yox, 15-6 doza yox, yəni dozalar sırf onkoloji prosesdir. Yəni, dozalar azaldılır. Ümumiyyətlə, biz xəstəni gətirib o hala çıxartmamalıyıq. O hala çıxartmanın birinci səbəbi elə xəstənin özüdür. Niyə görə? Vaxtında həkimə gəlmirlər. Onlarda olan proses get-gedə dərinləşir, adici bir uşaqlıq boynu eroziyasını götürək. Dəfələrlə deyirik ki, xanım, siz eroziyaya gəldiniz. Bir mənalı papsimiyar verilməlidir, kalpaskopiya olunmalıdır. Kalpaskopiyada sahanın istiqaməti var. Orada yodu pozitiv deyilir. Yəni, orada pozitiv sahə odur ki, yəni, ocaq var.
və ocaq biopsiya götürüldü, histologiya göndərildi və aşkarlandı ki, xərçəng var. Uca başlayıb erkən stadiyada və erkən stadiyada vaxtında üstünə düşürsə, o uca yayılmayacaq. Və xəstənin, bəli, götürüləcək, xəstənin ömrü də uzanacaq. Amma təəssüf ki, gəlir, eroziya var. Bir kurs müalicələr, ya papsimiyar vermir, ya illik müayinə deyirlər. 6 aydan bir illik müayinə deyirsən ki, məsələn, balsəndə eroziya var. Müalicə olundun, koagulasiya olundun, amma bu demək deyir ki, rahat ol. Yəni, arxeyn ol. Kanalda da problem başlaya bilər. Hmm. Kanaldan da onkologiya başlaya bilər. Uşaqlığın içindən başlaya bilər, yumurtalıqlardan başlaya bilər. Yəni, bütün bunlar ciddi məsələlərdir və birinci növbədə müraciət. Müraciətdir. Bəli. Demək bilirik, Kəmalə xanımdan ifa təqdim edib reklamlara ayrılacaq, amma doktor sizlə də mən sağollaşacağım, hələ ki buradasınız. Bu arada xatırladıram ki, hörmətli tamaşaçılarımız Reyhanə xanım Hacıyeva ali dərəcəli mama ginekoloq cərrahdır, Milan Hospitalda çalışır, həm də bizim Yazıçılar Birliyinin üzvidir. Nə probleminiz varsa ginekoloji problemlərdən söhbət gedir, sonsuzluqdan söhbət gedir. Əgər doğrudan da bu problemləriniz varsa, çəkinmədən birbaşa yığın və dərdinizi söyləyin həkimimizə. Kəmalə xanım, buyurun, doktor, təşəkkür edirəm sizə də. Reklamlar olacaq ifadan sonra, mən amma buradayam hələ ki, siz kanalı dəyişməyin.
Qonaqlarımı yola salırdım, getdilər. Valla o qədər Reyhanə xanım maraqlı danışırdı ki, Kəmalə xanımın gözəl ifaları ayrılmaq istəmirdim onlardan, amma bizə ayrılan vaxt artıq gəldi çatdı. Sabah eyni saat, eyni vaxt yenə də evlərinizdəyəm. Özünüzə yaxşı baxın. Allah sizi qorusun.